الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء المرسلين سيدنا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. رب يسر ولا تؤسر، رب تم بالخير، رب زدني علما وفهما وإيمانا. أما بعد، السلام عليكم ورحمة الله وبركاته. Bugünkü dərsimiz inşallah müqatta hərflərdir. Huruful müqatta. Müqatta hərflərə sağır hərflər də deyirlər. Nə üçün sağır hərflər deyirlər? Ona görə sağır hərflər deyirlər ki, bunlar Quranda kiçik hərflərlə yazılır. Müqatta nəzərdə tutulmuş deməkdir. Müqatta hərflərimiz bunlardır. Əlif sağira, yə sağira, bir də vav sağira. Müqatta hərflərdə məd hərfləri kimidir? Yəni məd hərflərində özündə əvvəlki hərfin hərəkəsini kərk miqdarında uzadırdılar. Müqatta hərfləri də elədir və müqatta hərflərində də əlif sağira fətəni, yə sağira kəsranı, vav sağira isə damməni kərk miqdarında uzadır. Quranda bunlar belə yazır. Yəni əlif sağıra kiçik əlif kimi yazılır. Yə sağıra kiçik yə kimi, vav sağıra da kiçik vav kimi yazılır. İndi inşallah oxuyaq. İlahun, ilahun. Bunu bilirsiniz nəyə görə qoyublar? Yəni deyiblər ki, burada da bildiriblər ki, məd hərflərlə sağır hərflər arasında yazılışdan başqa heç bir fərq yoxdur. Rahman, həzə, zəlikə, həvləi, ləkin, İbrahim, İsmail, İshaq. İndi isə yə sayıra keçək. Bihi, bihi, bi əmrihi, bi hukmihi, bi qudratihi, həzihi. İndi isə o sayıramıza keçək. Ləhu, ləhu, əmruhu, hukmuhu, qudratuhu, məluhu, Davudu, tavusun, ruusun, yaqra'un. İlə, ilə, alə, lədə, mətə, ənnə, həttə, şəttə, təalə, ə'lə, Musə, İsə, Yəhyə, Murtada, yetezəkkə, fətərda. Zəkatun. Bunları siz niyə yazıblar? Deyirlər ki, yəni yə əlif sağıra yənin üzərində gələ bilir. Vav hərfin üzərində də gələ bilir əlif sağıra. Burada ona görə yazıblar. Zəkatun, zəkatun, həyatun, qadatun, riba. Bugünkü dərsimiz bu qədər və axiru da'vana anilhamdülillahi rabbil alemin.